Hər vaxtınız xeyir, Real TV-nin efirini izləyirsiniz. Hazırda Nərimanov metro stansiyası ərazisindəyik. Qeyd elədiyimiz kimi, şəhərin bir neçə nöqtəsində hazırda seyrəli müşahidə olunsa da, hələ də insanların şəhərə axını davam edir. Maşınların intensivliyindən də görə bilərsiniz. Həmçinin piyada gəzişən insanları da burada şahid olmaq olur. Hətta dayanacaqda görürsünüz, dayananlar var və polis əməkdaşları var, daxili qoşunların qulluqçuları var. Hansı ki, onlar polis əməkdaşları üçün, polis əməkdaşlarına yardım üçün gəliblər, səfərbər olublar. Hər bir şeyin nəhayətində bir şey amilə qulluq edir ki, insanlarımız bugünkü vəziyyəti dərk eləsinlər. Müxtəlif yəni, yaş qrupundan şəhər ərazisində, əsasən Nərimanov metro stansiyası ərazisində insanları görmək mümkündür. Həmçinin yenə də qeyd eləyək ki, ara məsafəsi gözləmədən görürsünüz ki, hazırda piyada keçidindən keçməyə çalışan iki nəfər şəxs var. Bir-birlərinə yaxın bir vəziyyətdə dayanıblar. Həmçinin uzaqdan hazırda görürük ki, polis əməkdaşları insanlara yaxınlaşaraq onlara yenə də məlumatlar verir. Hər nə qədər qəribə görünsə də artıq günlərdir bu proses baş verir. İnsanları maarifləndirmə prosesi baş verir. Ancaq hələ də bunu dərk eləməyib evdən çıxanlar var. Piyada keçidindən görürsünüz ki, insanlar yəni adi günmüş kimi keçib gəlirlər. Biz təbii ki, insanlara yaxınlaşanda polis əməkdaşlarına biraz yəni sərt davranırlar. Çox təəssüflər olsun ki, insanlarımız. Biz yaxınlaşırıq, təbii ki, mikrofonsuz məlumat əldə eləmək üçün soruşuram ki, hara gedirlər, bəlkə hansı bir vacib işdirsə, biz heç kəs yəni, bunu dərk eləyə bilmir bu insan axınının səbəbi olaraq. Lakin xəstə yanına gedirəm deyən var, poçta gedirəm deyən var. Buradan bəzi insanlarımıza, yəni sırf bu fikri irəli sürüb şəhərə çıxan insanlarımıza yenə də qeyd eləmək istəyirik ki, hazırda bütün dünya onlayn alış-verişə keçib, məhz bu pandemiya yayılandan dərhal sonra siz evdə oturmaqla, kart vasitəsilə də bu ödənişləri eləyə bilərsiniz. Həmçinin onlayn alış-verişlər eləyə bilərsiniz. Restoranlarda da həmçinin yerində xidmət dayandırılıb. Lakin siz onlayn şəkildə sifariş verə bilərsiniz. Yolun bu birisi tayını görürük. İnsanlar dayanıb və yenə də polis əməkdaşları çalışır ki, onları bu şəhərə çıxmaq fikrindən daşındırsınlar. Çox təəssüflə bu görüntüləri yəni, görmək məcburiyyətindəyik. Belə, şəhərin müxtəlif nöqtələrindən çalışacağıq sizə bugün ərzində məlumatlar verək. Maşınlardan da görürsünüz ki, yəni karantin elan olunan ölkədə bu qədər avtomobil sıxlığı müşahidə olunur. Çox təəssüflə bunları da vurğuluyorum. Real televiziyasının efirini izləyin, çünki ən dolğun, ən səlis məlumatları biz sizə ötürürük.